Və elə Qarabağın bizə qaytarılmasında əvəzsiz rol olan 44 günlük vətən müharibəsində fəal iştirak etmiş bir vətən oğlunu, qəhrəmanımızı sizə tanıdacaq. Söhbət Həsən Ağa Abdullayevdən gedir. Hansı ki 1993-cü ildə 9 mart tarixində anadan olmuşdu baş leytenant. Və elə onun anasının təşəbbüsü ilə dostları, doğmaları, eləcə də bizim ictimai xadimlər, millət vəkilləri bir araya gələrək onun sənədli filmini, eləcə də kitabının təqdimatını eləyiblər. Bir ana üçün bu təskinlikdir hardasa, çünki övladın yanında deyil, illərlə boya başa çatdırdığı övladı vətən uğrunda şəhid oldu. Və ana üçün nə qalır? Qalır ki, onun o igidlikləri tarixdən silinməsin, həmişə xatirələrdə yaşasın. Kitab vasitəsilə, sənədli film vasitəsilə onlar bunu ediblər. Gəlin tanış olaq bu proseslə. Qısa, lakin şərəfli həyat yoluna sahibdir o da digər şəhidlərimiz kimi. Vətən müharibəsində şücayəti, igidliyi ilə fərqlənib Həsən Ağa Abdullazadə. 1993-cü ildə, mart ayının 9-unda anası üçün dünyanın ən gözəl hədiyəsi olaraq göz açsa da, vaxtsız gedişi ilə anası Samirə xanımı bəlkə də dünyanın ən böyük sınağı ilə üz-üzə qoyub. Buna baxmayaraq, sınmaz və yenilməz qüruru ilə dayanıb qarşımızda şəhid anası. Mən bir gün oğlumun ikinci mövludunu keçirdirəm. Çox çətindir. Çünki Həsən ağa mənim yeganə varlığım idi. Özü 9 martda olmuşdu, amma həmişə deyirdi, ana sənə hədiyəyəm, 8 mart hədiyəsiyəm. Çox çətin keçirdim, səssiz keçirdim, ağlamayımı heç kəsə bildirmirdim. İstəmirəm kimsə məni zəif ana kimi tanısın. Çünki mən Həsən ağanın anasıyam, ona görə də güclü durmaya çalışıram. İstər Həsən ağa olsun, istər digər şəhidlərimiz, onların bu igidliklərini unutdurmamaq üçün kitablar yazılmalı, filmlər çəkilməlidir. Həsən ağa Abdullazadə haqqında yazılan Bu Dünyanın Həsən ağası adlı kitab və Eyn adlı film də bu istiqamətdə bir nümunə olacaq. Bu kitab elə bir ki, mən onun anada olan dəqiqəsindən şəhid olana kimi bütün xatirələrindəndir. Kitabın adı da oradan götürülüb, Bu Dünyanın Həsən ağası. Çünki bu dünyanın Həsən ağası tamam başqa bir insan idi. Bu qəhrəman igid övladlarımız Azərbaycanın ərazi bütövlüyü uğrunda canlarını fəda etmiş insanlardır. Və həqiqətən də bu insanlar haqqında kitabların yazılması, filmlərin çəkilməsi çox vacibdir. Gənc nəsil böyüyür. Bu böyümək olan gənc nəslin hərbi vətənpərvərlik ruhunun tərbiyə olunması vacib məsələ bu dövlətin əsas prioritet siyasətlərindən biridir. Şəhidlər ölmür, belə bir hədis var. Doğrudan da şəhidlər ölmür, amma şəhidlərin də öldüyü vaxt olur. Onlar o zaman ölür ki, onlar unudulur. Biz bu cür tədbirlərdə nəinki iştirak etməli, həm də ki, bütün şəhid ana və atalarını tək qoymamalıyıq. 44 günlük vətən müharibəsində Murov dağın azadlığı uğrunda gedən döyüşlərdə iştirak edən Həsən ağa daha sonra Ağdərə və Kəlbəcər döyüşlərində ən öndə döyüşən zabitlərdən olur. Elə bu döyüşlərdə şəhidlik zirvəsini ucalır. Ölümündən sonra vətən uğrunda Kəlbəcərin azad olunmasına görə medalları və Rəşadət ordeni ilə təltif edilib. Günnar İlqar qızı, Allahverdi Məmmədov, Tele Səhər.